Siz dediğiniz İlya İlfin ve Petrov'un yazdığı 12 Uslul eserinde dediğiniz epizod pansiyonattı ve o insanın adı Aleksandr Yakovlevich'ti. Onun Alkhin, arvazının adı Sashkin ve onlar o kocalar için koyulan orada olan erzaklardan tutmuş, stollardan tutmuş hamısını oğurluyorlar ve xəcalət təri tökürler. Mesela o Alkhin, Aleksandr Yakovlevich her bir mesele oğurladıkça utanır ve tər tökür. Mesela burasındadır ki, heç olmasa o utanırdı ve tər tökürdü ama bizde oğurlayanlar nəinki tər tökür, nəinki utanır, bunu bir şərəf hesab edir ve həmin pulla da ailəsini də dolandırır, həmin pulla özünə gözəl maşınlar da alır, özü üçün ev də tikir, övladının xərclərini də ödüyür, yemək pulu da ödüyür, bəlkə həmin puldan hələ bir fitrə də verir, zəkat da verir, bəlkə həmin pulla kimisə də haca göndərir, özü də hac olur.